Bizim dönemde de, indiki dönemde de uşaqlara valideynler nəvə deyirlər. Oğlum, sən universitetə daxil olandan sonra səndən artıq oxumağı tələb etməyəcəm. Bu da yanlış bir düşüncədir və əslində bu düşüncənin travmasını yaşayan insanlardan biri mənəm. Mənə hər zaman valideynlərim deyirdi ki, qızım, əsas bu 11 il oxumaqdır və universiteti qazanmaqdır. Ondan sonra tələbəlik illərində kef eləyəcəksiniz. Bu cümlə əslində doğru bir cümlə deyil. Niyə? Ona görə biz deyirik ki, valideynlərə balacalıqdan uşaqla doğruları paylaşın. Bəli, 3 yaşındakı uşağa bütün məlumatı hər detayla vermək məcburiyyətində deyilsiniz. Ancaq doğrunu qısa konkret şəkildə paylaşın. Eləcə də tələbələr, bu mövzunu hara bağlayacağım. Bir çox universitet qazanmış tələbələr o uşaqlıqdan gələn 11 il oxuyacaqsan, sonra kef eləyəcəksən mövzusunu gəlib yaşayıb görürlər ki, universitet daha çətindir. Hələ də ilk kurs tələbələrinə. Aydın xan, müəllimdən də deyək ki, bəzi müəllimlərimiz uşaqlara psixoloji travma verirlər imtahan ərəfəsində. O həddə çatdırırlar, səhnələşdirirlər ki, imtahanı. Uşaq belə imtahana çatan müddətə qədər o qədər həyəcan. Biz indi bizə müraciət edən pasiyentlər arasında tələbələr çoxdur yəni. İstər indi biz universitet adı çəkmirik, heç bir universitetdə bildirməyəcəyik fikrimizi. Yəni var tələbələr. Təşviş pozuntusundan gəlirlər, yəni təlaş pozuntusu olsun, generizə təşviş olsun, panik atak olsun, yəni digər bu istiqamət depresiya olsun. Bunları yaradan, yaxşı, yeni yetmənin özündə var idi, ailəsində var isə, müəllim tərəfindən də bir baskını burada göstərmək lazımdır. Bəlkə də mən bu müəllim üçün qeyd etmirəm bunu, ümumiyyətlə söyləmək istəyirəm ki, yəni müəllimlərin də uşaqlarla olan münasibəti, onların imtihana, belə deyək, hazırlanması da orada böyük rol oynayır.